Salam əziz dostlar, hər birinizi xoş gördük. Kavaliyetsiya, Karaliyetsiya, Regresiya bu seriyadan növbəti dərsimizi keçirik. Karaliyetsiya barada olacaq bugünkü dərsimiz. Karaliyetsiya nə deməkdir və Karaliyetsiya Kavaliyetsiyadan fərqi nədir və Karaliyetsiya nəyə lazımdır? Biz bunu bugün öyrənəcəyik. Dərsimizi keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağı və zıngır düyməsi basmağınızı istəyirəm ki, yeni gələn videolara yəni tez bir zamanda çatasınız və onları izləyəsiniz. Həmişəki kimi keçdiyimiz kitab, yəni də öyrəndiyimiz kitab, hansı kitabdan biz öyrənirik? Introduction to Econometrics, Christopher Daugherty'nin kitabıdır. Bu kitabdan keçirik. Bugünkü dərsimiz dediyim kimi yəni də korrelyasiya dərsidir. Korrelyasiya nədir və korrelyasiya necə hesablanır? Bunun kavariyasiyadan fərqi nədir? Kavariyasiyadan yalnız bir fərqi var. İndi o fərqi izah edəcəm. Biz kavariyasiyanı hesablayırdıq. Kavariyasiya nəyə bərabər? X ilə Y arasındakı kavariyasiya nəyə bərabər idi? Deməli sigma, yəni cəmlənmə işarəsi i bərabərdir 1-dən n-ə qədər x çıxılsın, yəni x i çıxılsın mu x vurulsun y i çıxılsın mu y. Yəni y-in, yəni x-in hər bir kəmiyyətinin onun riyazi gözləməsinə çıxması vurulsun y-in hər bir kəmiyyətinin onun riyazi gözləməsinə çıxmasının hasillərinin cəmi. Bu bizə bunu nə verdi? Kavariyasiya verdi. Korrelyasiya bizə nə verəcək? Korrelyasiya nəyə bərabərdir? Korrelyasiya kavariyasiyanın, yəni bizim burada hesablanan kavariyasiyanın onun deməli həmin gözləmlərin, həmin təsadüfi dəyişənlərin variasiyasının hasillərinin kvadrat kökünə bərabərdir. Yəni o nisbətinə kvadrat kökünə bərabərdir. Yəni bizim korrelyasiya nəyə bərabərdir? Kavariyasiya x, y, məsələn, x, y-lə danışırıqsa, kavariyasiya x, y bölünsün nəyə? Kök altında variasiya x vurulsun nəyə? Variasiya y-ə. Biraz yaxşı yazmadım, belə, bu formada variasiya y. Gəlin, bir misal üzərində bunu izah etməyə çalışacaq. Həmçinin bir vizual olaraq göstərək ki, korrelyasiya nədir? Gəlin, biraz bunun intuitiv qaydada, yəni korrelyasiya nədir və korrelyasiya həyatda necə təzahür edir? Korrelyasiya hadisələrin arasında, bir səbəbdən baş verən iki hadisə və o iki hadisə arasında, iki elə bir ki, fenomenin arasındakı əlaqəndən bəhs edir. O əlaqələr zəif də ola bilər, tərs mütənasib də ola bilər, düz mütənasib də ola bilər. Məsələn, gəlin belə bir misala baxaq, vizual olaraq şəkildə belə bir misala baxaq. Günəşli gündür, yaydır və çox istidir. Bu isti nəyə təsir edir? İki şeyə təsir edir, yəni iki səbəb yaradır. Bir, insanların yəni susuzluğuna və istidən susuz olmasına səbəb olur. Bir də dondurma satışına səbəb olur. Deməli, burada iki gözləm var. Bir, insanların susuzluğu və bir də dondurma satışı. Deməli, bunlar arasında nə yaranır? Korrelyasiya yaranır. Bir korrelyasiya əlaqəsi yaranır. Korrelyasiya əlaqəsi, yəni burada zəifdirmi, güclüdürmü, biz bunu hesablama qaydası ilə göstərəcəyik bunu. Gəlin, belə bir misal üzərində bunu yerinə yetirməyə çalışaq. De ki, məsələn, bizim x gözləmimiz var. Gəlin, bunu belə başqa rəngdə çəkək. Deməli, belə bir rəng götürək, bu rəngdə çəkək. Deməli, bizim bu çox uzun olacaq, deyən ona görə belə çəkirəm. Deməli, x gözləmimiz var. Y gözləmimiz var və onların nələri var? Riyazi gözləmələri var. Daha doğrusu, indi onların riyazi gözləmi, probabilitələri var və riyazi gözləmələri var. Onları hesablayacağıq biz. Çox kiçik rəqəmləri verərik biz. Yəni, bir neçə çox da olmasın. Məsələn, deyək ki, birin aldığı qiymətlər 2, alır 4, alır 10, bir də alır, deyək ki, məsələn, 15 rəqəm. Bunun probabilitələri nələrdir? Gəlin, bunları hesablayaq. X-in özümüzdən qiymət verək. Deyək ki, məsələn, bu 0,2-dir, bu 0,10-da deyək ki, bu da 2, 0,2-dir, bu 0,10-da 1-dir, yoxsa belə verək. Bu da 0,2-dir, bu isə 0,10-da 4-dür.
4 tane verdik. Bir de Y'imiz var bizim. Her hansı bir Y'imiz var bizim. Y'in de aldığı kıymetler var. De ki, mesela Y alır 10 kıymeti, burada alır 12 kıymeti, burada alır 16 kıymeti ve burada da alır 20 kıymeti. Müxtəlif bir rəqəmlər verirəm. Tamamen yeni random olarak rəqəmlər verirəm. Bu da PY, yəni PX idi. Bu isə bu da PY'dir. Məsələn, de ki, burada 0 tam 10'da 2'dir. Yenə də eyni ilə. Burada 0 tam 10'da 4'dür. Burada 0 tam 10'da 1'dir və burada da 0 tam 10'da 3'dür. Probability, ehtimalların cəmləri bizə 1 verməlidir. Belə də burada yazırıq. Tamam. İndi biz nəyi hesablayacağıq? Birinci bunu riyazi gözləmələrini taparıq. Riyazi gözləmələrini taparıq. Yəni X-in riyazi gözləməsini taparıq və Y-in riyazi gözləməsini taparıq. X-in riyazi gözləməsi nəyə bərabərdir? Bir-bir hasilinə vurub cəmləyirik. 2 dəfə 0 tam 2 gəlir. 0 tam 10'da 4 üstə gəlsin. 4 dəfə 0 tam 2 gəlir. 0 tam 10'da 8 üstə gəlsin. 10 dəfə 0 tam 2 gəlir. 2 üstə gəlsin. 15 dəfə 0 tam 4 gəlir. Bu da eləyir 6. Bunları cəmləyəndə hamısını nə verir? 2 6 8. Bu da 1 tam 10'da 2, 9 tam 10'da 2. X'in bizdə riyazi gözləməsi elədin nə? Burada da yazıram. Burada yazıram. 9 tam 10'da 2. Buranı silirəm. Silirəm. İndi Y'i tapırıq. Y'in riyazi gözləməsini tapırıq. Bir-bir vururuq. 10 tam 10 0 tam 2 vuranda eləyir 2. Üstə gəlsin. 12 0 tam 4 vuranda eləyir 4 tam 10'da 8. Üstə gəlsin. 16 0 tam 1 eləyir 1 tam 6. Üstə gəlsin. 20 0 tam 3 eləyir 6. 6 2 8 4 tam 8 üstə 1 tam 6 gələndə eləyir 6 tam 4. O da 8 eləyir 14 tam 4. Bu da elədi Y-in riyazi gözləməsi. Bura xırda olaraq yazıram ki, yəni biz bilək ki 14 tam 14 bunun nədir? Riyazi gözləməsi. Bunların cəmi deyil əlbəttə ki, riyazi gözləməsidir. Biz bunun riyazi gözləməsini tapdıq uşaq. Demək, indi biz nəyi tapırıq? Biz bilirik ki, bizim bizə nə lazımdır? Bizim belə deyək, korrelyasiyamızda bizə nə lazım? Bizə lazımdır korrelyasiya və hər birinin də nələri lazımdır bizə? Onların variasiyasının hasilinin kvadrat kökü lazımdır. Demək, birinci biz nəyi tapaq burada? Gəlin burada birinci biz tapaq, variasiyanı tapaq. Variasiyanı necə tapırıq? Deməli, kvadratlarının hasilini onların nəyindən çıxırıq? Riyazi gözləməsinin kvadratından çıxırıq. Gəlin onları tez bir zamanda hesablayaq burada. Bəli, əziz dostlar, qısa bir şəkildə hesabladıq. Deməli, x-in variansı, yəni varians, belə deyək, varians x bərabərdir. Varians x bərabərdir 29 tam %36-ya varians x. Həmçinin varians y bərabərdir 15 tam %84-ə. Həmçinin kovariyasiyamız x ilə y arasındakı bizim kovariyasiyamız var əlbəttə ki, kovariyasiyamız var. O da nəyə bərabərdir? 77 tam %92-yə. Yəni belə bir rəqəmlərimiz aldı bizim qısa zamanda hesabladıq. İndi biz rahat şəkildə hesablaya bilərik nəyi? Korrelyasiyanı hesablaya bilərik, korrelyasiyanı hesablaya bilərik. Korrelyasiya bərabər nəyə? Yəni x və y arasındakı korrelyasiya nəyə bərabərdir? Deməli, kovariyasiya bizi bölür. Kovariyasiya bizim neçədir? 77 tam %92. 92. Bölünsün nəyə? Kök altında variansımız, x-in variansı bizə nə idi? 29 tam %36. Bu da vurulsun. Nəyə vurulsun? 15 tam %80. Bu da Y-in variansı. 15 tam %84 alınsın, alındır. Bunu bərabərliyi nə alınır bizdə? Bizdə alınır 0 tam 91. Bu belə bir rəqəm alınır. 0 tam %91. Göründüyü kimi, kovariyasiyadan fərqli olaraq bu rəqəm 0 tam 91, yəni 1-ə yaxın bir rəqəm alındı. Yəni kovariyasiyadakı rəqəmlər daha böyük rəqəmlər olur, balaca rəqəmlər olur. Burada isə 0 tam 91 alındı. Deməli, burada biz hansı nəticəyə gələ bilərik? İndi biz növbəti şeylərdə olur, həmin nəticələri görəcəyik biz. Gəlin, bu 0 tam 91 rəqəmini öz yaddaşımızda saxlayaq və x ilə y arasında bir əlaqəni vizual olaraq görməyə çalışaq. Bu əlaqə nə deməkdir? Yəni, burada yazıram, korrelyasiya biz hesabladıq 0 tam %91-dir.
Ve bu 0.191 bize ne verir? Vizual olarak biz görmeye çalışaq. Gəlin böyle bir deki mesela bu y'imizdir bizim. Biraz daha büyük çeke bilərik bunu. Y'imizdir bizim. Y eksenimizdir bizim. Bu ise bizim neyimizdir? X'imizdir bizim. Tamam, X'imizdir bizim. Aşağı yuxarı rəqəmlər demək olar ki 15-20 civarında dəyişir. Gəlin belə də bir rəqəmləri yazaq. Deyək ki, məsələn bu olur bizdə deyək ki, bu 2-dir, bu 4-dür, bu 6-dır, bu 8-dir, bu 10-dur, 12-dir, 14-dür, 16-dır və 20-dir. Həmçində burada belə də 2-dir, 4-dür, 6-dır, 8-dir, 10-dur, 12-dir, 14-dür, 16-dır, 18 və 20. Nəsə belə bir rəqəmlər alınır. Demək, bu bizim x-imizdir, əlbəttə ki, bu da bizim y-imizdir. X-in aldığı qiymətlərdə y hansı qiymətlər alınır? Gəlin baxaq. X-in aldığı 2 qiymətini y bizdə 10 qiymət alınır. Demək, 2 qiymətində 2, 4, 6, 8, 10 qiymətini aldı. Tamam, bunu burada qeyd edirəm belə bir formada. Sonra 4 qiymətinə nə aldı? 12 qiyməti aldı. Tamam, burada bir dənə qiymət aldı. 10 qiymətinə nə aldı? X-in deməli 10 qiymətinə 2 4 6 8 10 qiymətinə nə aldı? 10 qiyməti bir 16 qiyməti aldı. 16 qiyməti aldı. Yəni bunu burada qeyd edirəm. 16 qiyməti aldı. Təqribən qeyd edirəm. Həmçində X-in 15 qiymətində, deyək məsələn 10 qiymətini vurdu, 14 12 14 15 qiymətində Y-də bir 20 qiymətini aldı. Görürsüz? Əgər bu qiymətlər topasını, yəni ki bu formada alınır, bu qiymətlər topasını biz bundan bir regresiya xəttin keçirsə, yəni belə bir xətt keçirsə, yəni gələn dərslərini biz keçirəcək əlbəttə ki, yəni bir x və y-in bir orta xəttini keçirsə, bu orta xəttin ətrafında paylanmasını görürsünmü? X-in deməli bu qiymət, y-in aldığı qiymətlər bu xəttə, yəni bu deməli orta bir xəttə çox yaxın olan qiymətlər alır. Amma həmişə belə olmur. Və bu yaxın olan qiymətə nə ilə izah olunur? Bu korrelasiyanın 0.191 olması ilə izah olunur. Korrelasiyanın aldığı qiymətlər, korrelasiya aldığı qiymətlər mənfi 1 ilə müsbət 1, yəni parçasında dəyişir. Mənfi 1 ilə müsbət 1 parçasında dəyişir. Və bizim aldığımız 0.191 qiymət də bu mənfi 1 ilə müsbət 1 qiymət arasındadır. Mənfi 1 ilə müsbət 1 qiymət arası və ya ki, məsələn, korrelasiyanın 0 qiymət arası bunu bizə nə verir və hansı xüsusiyyətlərə malikdir? İndi növbəti slaydlarda mən çalışacağım, onu sizə izah edeyim. Bu isə silirəm. Silirəm. Davam edirik buradan. Deməli, gördüyümüz kimi hesablama forması, mən bayaq dediyim kimi hesablama forması bu x və y arasındakı, x və y dəyişən arasında əlaqəni öyrənir. Bu slaytda baxarsınız, görərsiniz ki, bu slaytda bizdə korrelasiyanın müxtəlif qiymətləri var burada. R-in bizdə qiyməti var 0.4, burada 0-a bərabər qiymət, burada isə 0.-0.4 qiyməti. Buradan belə bir nəticəyə gəlinir ki, və ümumiyyətlə korrelasiyanın qaydası belədir. Əgər bir təsadüfi dəyişən aldığı qiymət və ya bir olmasın, bir neçə təsadüfi dəyişən aldığı qiymətlərdən asıl dəyişən aldığı qiymət, yəni faktorların, izahiyyəti dəyişənlərin aldığı qiymətlərin nəticəsində Y-in aldığı qiymətlər, yəni asıl dəyişən aldığı qiymətlər topası, yəni qiymətlər pozitiv trend üzrə yuxarı qalxırsa, yəni pozitiv trend üzrə paylanıbsa, baxın görün burada necədir? Yəni bütün rəqəmlər hamısı bu istiqamətdə hərəkət edir. Bu nöqtələr hamısı bu qiymətdə istiqamətdə. Yəni X-in aldığı qiymətlər bu X-i bizdə aldığı qiymətlərdən Y-in aldığı qiymətdən necədir? Pozitiv istiqamətdə hərəkət edir. Yəni yuxarıya doğru, trend yuxarıya doğrudur. Belə olan halda bizdə korrelasiyanın qiyməti həmişə nə olacaq? Müsbət olacaq. Müsbət olacaq. Və bir başqa məsələ nədən ibarətdir? Əgər biz baxsaq, nə qədər bizdə bu trend xəttimiz yoxdurmu? Bu deməli regresiya xəttimiz yoxdurmu? Xətti regresiyamız yoxdurmu? Bu nöqtələr nə qədər buna yaxın olsa, yəni əgər məsələn fərz edək ki, bunlar buraya yox, daha yaxındırlarsa, korrelasiyanın qiyməti də 1-ə yaxın olur, müsbət 1-ə yaxın olur. Eynilə də mənfidədir. Burada bu gördüyümüz hissədə bu müsbət korrelasiya nədir? X, yəni izah edici dəyişənlə X dəyişənlə Y dəyişəni arasında, yəni hər hansı iki dəyişənin birindən
qiymətlərinin alınmasından, birin qiymətlərindən, ikincinin qiymətlərinin eyni ilə pozitiv trend üzrə inkişaf edirsə, hər ikisi müsbət trend üzrə inkişaf edirsə, yəni biri artırsa, o biri də artırsa, yəni bayaqki misalda biz deyirik ki, günəş çox istidirsə, çox istidirsə, deməli dondurma da çox gedir. Günəş, yəni günəşli gün çox, belə temperatur çoxdursa, amma günəşli gün daha azsa və daha sərindirsə, marojuna çox az gedir. Deməli, bunlar arasında deyək, pozitiv bir əlaqə vardır. Demək, burada gördüyünüz kimi de müsbət qiymət alır. Amma nə qədər bu nöqtələr yaxın olsa bu trendə, o qədər də müsbət qiymət 1-ə daha yaxın olur. Yəni burada 0.4 yox, 0.9. Bayaqki halımızda nədir? 0.91 aldıq. Deməli nədir? Bizdə X və Y arasında çox güclü bir əlaqə vardır. Çox güclü bir əlaqə vardır. Amma ola bilər ki sizin belə bir deməli dəyişənləriniz olsun. X dəyişəni var burada və Y dəyişəni var burada və qiymətlər müəyyən bir belə topu halında paylanmış şəkildə. Siz bilmirsiniz bunun bu istiqamətdə gedir trend, bu istiqamətdə belə mi gedir, fərq etməz. Burada nə baş verir? Burada yəni bu iki dəyişən arasındakı əlaqə, yəni sıfıra bərabərdir. Yəni korrelasiya burada sıfıra bərabərdir. Bunlar arasında bir asılılıq əlaqəsi yoxdur. Yəni müxtəlif iki hadisə götürün, bir-birinə asılı olmayan hadisə, bu hadisələr arasında bir əlaqə, yəni dəyişənlər arasında bir əlaqə yoxdur. Amma əgər bizim x-imiz var və y-imiz var. X-in aldığı qiymətlərdə y-in qiyməti aşağı düşürsə, gəlin belə deyək, telefonun qiymətinin artması, yəni telefonların qiymətinin artdı ki, məsələn, x bizim telefonlarımızdır. Bizim 100 manatda da telefon var, 200-ə də var, 2000-ə də var, fərqi yoxdur. Əlbəttə ki, 100 manat olan telefonun satışı çox olacaq. Yəni y satışdırsa bizdə 100 manat olan telefonun satışı çox olacaq. Əlbəttə ki, 2000 manat olan telefonun satışı daha az olacaq. Yəni bu yenə deyirəm bir random olaraq bir təsadüfi dəyişəndir. Ola bilər ki 2000 manata olan telefonun satışı çox da olsun. Yəni o da ola bilər. Müəyyən bir məqamda nəsə bir başqa bir faktoruna təsir edəsən, marketing addımları təsir edəsən, amma biz burada bir dəyişən götürmüşük. Qiymət. Başqa heç bir dəyişəni nəzərə almırıq. Əlbəttə ki, ekonometrikada belə sadə deyil. Çoxlu başqa dəyişənləri nəzərə almaqla ekzogen faktorların təsirini azaldırıq və daha yaxşı biz nə veririk? Analiz veririk. Ona görə burada korrelasiyanın qiymətinin pozitiv və negatif olması və ya sıfıra yaxın olması bunlar bizə çox informasiya verir. İki dəyişən arasında çox böyük bir informasiya verir. Belə. Yəni, yenə də izah etdiyin kimi burada da göstərir. Yəni, əgər onlar arasında pozitiv bir əlaqə varsa, deməli, nəyə bərabərdir? Deməli, pozitiv əlaqə varsa, deməli, trend müsbət istiqamətdə və korrelasiyada 0 ilə 1 arasında müsbət qiymətlər alır. Əgər pozitiv əlaqə varsa, yəni pozitiv əlaqə varsa, yəni hər ikisi də düz mütənasib əlaqə varsa, deməli, nə arasında dəyişir? 0 və 1 arasında dəyişir qiymətlər formada. Negativ əlaqə varsa, nə arasında dəyişir? Deməli, mənfi 1, bunu belə silək, buradan, mənfi 1, negativ əlaqə varsa, mənfi 1 və 0 arasında dəyişir qiymətlər, yəni mənfi 1, 0 arasında. Əgər heç bir əlaqə yoxdursa, 0, yəni deyirlər də buna, 0 correlation deyirlər buna. Zero correlation, yəni sıfır korrelasiya. Yəni bunlar arasında bir əlaqə yoxdur. Yəni paylanma, yəni belə, yəni bu formada, qarışıq formada gedib. Siz bilmirsiniz, yəni bura trend müsbətdir, mənfidir, ya yəni stable-dır və s. Belə. Belə əziz dostlar, təşəkkür edirəm videomuzu izlədiyiniz üçün. Yenə də xatırladım, kanalımıza abunə olun və bizi izləyin. Yeni videolarla görüşünüzə gələcəyik. Sağ olun.